Sumqayıt Şəhər Gənclər və İdman Başı İdarəsi və Azərbaycan Cüdo Federasiyasının birgə təşkilatçılığı ilə Sumqayıt Olimpiya İdman Kompleksində ümummilli lider Heydər Əliyevin xatirə turnirinə həsr olunmuş Cüdo üzrə 2007-2009-cu il təvəllüdlü oğlan və qızlar arasında 9-cu beynəlxalq turnirə start verilib. Ümummilli lider Heydər Əliyevin xatirə turnirinə həsr olunmuş Cüdo üzrə 9-cu beynəlxalq turnirdə Niderland ilə yanaşı Respublikamızın 18 şəhər və rayon komandalarının 300-dən artıq idmançı qalib adı uğrunda mübarizə aparıb. Yarışa 10 dekabr tarixində yekun vurulacaq. Yarış Azərbaycan Cüdo Federasiyası tərəfindən təyin edilmiş hakimlər heyət tərəfindən idarə edilib. Turnirin qalib və mükafatçıları Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsi tərəfindən fəxri fərman, medal və hədiyyələrlə mükafatlandırılacaq. Şəmistan Fikrətli, Valid Bəxtiyaroğlu, Dünya TV.